xeyir olsun değerli dostlar, değerli izleyicilerimiz. Günaydın Elnur. Günaydın Xədicə, əziz tamaşaçılarımız, hər birinizi xoş gördük. Yeni bir həftəyə başlayırıq və yeni bir həftəyə başlamaq üçün o qədər gözəl enerjindən gəlmişik ki, dəyərli həmkarım Xədicə Sənən qızı, mən Elnur Kərimov sizin qarşınızdayıq və hər birinizə, hər vaxtınız xeyirli olsun söyləyirik. Artıq yeni iş həftəsi başladı, hər birinizə uğurlar arzuluyuruq və düşünürəm ki, yenidən ötən gülə nəzər salmağın vaxtıdır. Çünki əlamətlər, məqamlar və günlər çox idi. Bəli, əlbəttə ki, amma bir məqamı xüsusilə vurgulayacağım ki, bugün iş günü deyil, ona görə də məhz evdə əyləşərək gün başladığını izləyən dəyərli tamaşaçılarımız, siz də təşəkkür bildirirəm ki, öz istirahətinizi bizimlə bərabər təmin etmiş olursunuz. O ki, qaldı Xədicənin söylədiyinə, ötən həftəyə nəzər salmadan öncə bir dəyərli məsləhətimiz var. Gəlin bu məsləhəti sizə təqdim edək, sonra ötən həftəyə çox gözəl bir fikir yetirəcəyik. Mütləq, o zaman ev almaq istəyənlərin nəzərinə, diqqət. Kristal Absuronu təqdim etdiyi Sky Home layihəsindən danışmaq istəyirik ki, hətta bu layihə müasir memarlıq nümunəsi sayıla biləcək bir layihədir. Tbilisi prospektinin yaxınlığında Şəfaət Mehdi küçəsində inşa olunmaqdadır və kompleks 3 modern binadan ibarətdir. Tamamilə doğrudur. Artıq Elnur ünvanı da söylədi. Sadəcə olaraq qeyd etmək istəyirəm ki, istənilən istiqamətə həmin məkana çatmaq çox rahatdır. Avropa standartlarına uyğun olan təmirinə görə yadda qalan məqamlardan biri də odur ki, yerdən tavana qədər pəncərlər var, yəni möhtəşəm bir panoraması olacaq. Bəli, əziz tamaşaçılarımız, istifadə olunan bütün materiallar da Avropa istehsalıdır. 20% ilkin ödəniş, 20 ilə də kreditlə sizin də Kristal Absuronun təqdim etdiyi Skyhome-da mənziliniz ola bilər. Bunun üçün isə Ulduz 1544 qısa nömrəsi 052-272-10-10 nömrəsi ilə bütün suallarınıza cavab tapa bilərsiniz. Bu sizə məsləhətimiz. İndi isə ötən həftəyə nəzər yetirək. Ötən həftə Azərbaycan üçün o qədər qürur verici məqamlarla yadda qaldı ki, həm müstəqillik gününü qeyd etdi 28 may günündə və bilirsiniz ki, 26 və 29 may ərəfəsində isə Azərbaycanda ilk dəfə olaraq keçirilən Texnofest festivalı idi ki, 3 gün ərzində Bakı, Azərbaycan səması sözünəsi mənasında şahinlərin göstərdiyi şovlarla çox gözəlləşmişdir, elə deyilmi? Tamamilə doğrudur və böyük bir izdiham yaşanırdı. Nəinki bizim paytaxtda, ümumiyyətlə dünyanın gözü bizdə idi. Çünki qardaş dövlət Türkiyədən gələn özən qonaqlarımız var idi. Düşünürəm ki, bu günlər ərzində hər biriniz bu gözəllikləri, özəlliklərin şahidi oldunuz. Daha çox az yaşlıların məhz Texnofest festivalında iştirak etməyi, maraq göstərməsi məni çox sevindirirdi. Çünki gənclər siyasətinin sonu olaraq gənclərimizin əldə etdiyi uğurlar, məhz qaliblərin içində də azərbaycanlı gənclərin olmağı bizi sevindirirdi. Və gələcəyimiz olan uşaqların da məhz həmin o Texnofestdə marağını görmək, bu sözün əsli mənasında ondan xəbər verir ki, gələcəkdə Azərbaycanı daha böyük uğurlar gözləyir. Ona görə də məhz hələ də Texnofestin verdiyi o gözəlliyi var. Bu havanı hələ də yaşayırıq biz. Hələ də yaşayırıq və gözümüz səmadadır ki, indi hal-hazırda gözəl bir şovunu görəcəyik. Tamamilə doğrudur, dəyərli Elnur. Artıq düşünürəm ki, qonağımızın dəvət etməyin vaxtı gəlib çatıb. O da bir özəl qonaqdır. Məhz ötən həftənin özəlliklərindən biri də məhz dəvət edəcəyimiz qonağa məxsusdur. Çünki məhz bilirsiniz ki, biz baş verən hadisələrlə bərabər bir də media aləmini araşdırır, baxırıq. Təkcə Azərbaycanla deyil, bütün dünya mediasına baxırıq. Görək Azərbaycan adına nə kimi uğurlar varsa biz həmin insanları sizinlə görüşdürək. Və elə mediaya baxırdıq ki... Qarabağın mirası artıq İstanbulda təqdim olundu. Bütün Türk mediası bu haqda danışdı və düşünürəm ki, səbəbkarı artıq dəvət etməyən vaxtıdır. Nigar Helmi Abbasbəyli gələcək. Mətbuatda necə yazılırsa biz elə dəvət edirik sizi. Nigar xanım, xoş gördük. Sizə ayaq üstə alqışlayırıq. Çox sağ olun, təşəkkür eləyirəm. Uğurlarınız bol olsun. Nə qədər xəbərlərlə gəldiniz. Çox sağ olun, bəli, gözəl xəbərlərimiz var. İlk öncə sizə təşəkkür eləyirəm dəvətinizə görə. Buradan bizim iki gün öncə müstəqillik bayramımız münasibəti ilə bütün Azərbaycan xalqını təbrik eləyirəm. Və inşallah Azərbaycan xalqının uğurları həmişə dünya platformlarında gözəl sədaları gəlsin. Belə deyirəm. Əslində artıq gəlir və doğrudan da çox qürur verici bir məsələ idi. Biz dəfələrlə sizinlə proqramımızda qonaq olarkən siz bu işlər haqqında danışırdınız. Hətta bir çox əl işlərinizi nümayiş etdirmişdik. Oradakı bu havanı ötürün bizə. Amma əslində mən bir şey deyəcəm ki, mən nəyə görə sevindim? Çünki bu mətbuatda yer alan məlumatları oxuyandan sonra sizi daha yaxından tanıdığımız üçün və mütəmadi bizim ailənin üzvü olduğumuz üçün daha sevincli, daha qürurluydum. Və orada deyilən sözlər sizin çıxışlarınızın hər qədən izlədiyi, dinlədiyi, baxdığı, gördüyü, qürurlandıq, sevindiyi Azərbaycan adına. Çünki biz artıq
qalib ölkənin xalqıyıq. Bəli, müzakirə ölkə. Və qalib xalqın ölkəsi, qalib ölkənin xalqı olaraq, vətəndaşları olaraq biz hər bir addımızda uğur əldə edirik. Və Xədicənin o dediyi kimi, nələr yaşanırdı, hansı hissləri keçirdirdiniz? İlk öncə çox gurur verici idi. Onu tam səmimiyyətlə deyə bilərəm ki, çox gurur hissləri içində idim. Deməli, mən sizin keçən dəfə verilişinizə gələndə o gözəl xəbəri burada vermişdim sizə. Və 12 may etibarilə bizim açılışımız oldu. Türkiyə Cumhuriyyəti Mədəniyyət Nazirliyi bizə izin verdi ki, biz 12 may, 22 maya qədər 10 gün ərzində Qarabağın mirası adlı fərdi sərgimin mənim nümayişi Atatürk Kültür Mərkəzində, bu çox böyük bir qürurdu, Atatürk Kültür Mərkəzində 10 gün ərzində sərgiləndi. Buradan mən ilk öncə bizim Mədəniyyət Nazirliyimizə, Anar Məlim Kərimova, Türkiyə Cumhuriyyəti Mədəniyyət Nazirliyinə, oradakı vali yardımcısı Özləm xanıma ki, dəstək oldular çox və əməyi geçən hər kəsə, bizim Azərbaycan baş konsolosluğumuza, Nərminə xanım Mustafayevaya çox yardım etdilər və bu sərgi o cür səviyyədə keçdi. Sərgidə hansı işlər təqdim oldu? Biraz bu haqqdan. Buyurun, əyləşin, mən sizə çay da süzdüm. Çox sağ olun. Söhbətimizi edə, yavaş-yavaş. Deməli, çox sağ olun, minnətdarım. Deməli, Qarabağın mirası, niyə Qarabağın mirası? Mən sizin verilişdə də göstərmişdim əl işlərimi. Bilirsiniz ki, o rəsimləri mən müharibə zamanı, bizim 2-ci Qarabağ savaşı zamanı, mən onları işləməyə başladım və mesaj nə idi topluma burada və cəmiyyətə? Çox hər bir azərbaycanlı kimin, gözəl mədəniyyəti və tarixi olan Azərbaycan xalqının və hələ-hələ üstünə müzəffər bir xalqın evladı olaraq mən istədim göstərim ki, bir müharibə zamanı belə bir millətin tarixi, dəyərləri silinməməlidir, mədəniyyəti ki, ona bilirsiniz ki, çox böyük cəhdlər göstərildi. Bizim 976 kitabxanamız, 22 muzeyimiz, bizim Molla Pənah Vagifin, Xurşud Banu Natəvanın, Bülbülün ev muzeyləri dağıdıldı. Mənim üçün qürur verici idi ki, Bülbülün nəvəsi gəlmişdi, baxdı sərgiyə, çox etkiləndi, çox qürurlandı və duyğulandı da. Və bütün bunların hər birini siz öz layihənizlə təqdim etmək istəyirdiniz? Bəli, mən Qarabağı, sözsüz ki, Qarabağ bizim incimizdir, Şuşa incimizdir, gözəl məkanımızdır, Azərbaycan hər bir bölgəsi kimi. Amma mən sizə keçən dəfə də anlatılıb və göstərmişdim ki, mən bütün rəsimləri, dağıntıları çəkdim. Bülbülün, Xurşud Banu Natəvan, Pənəli xanın sarayını, bizim bütün muzey və tarixi abidələrimiz ki, nə dağıdılıbdır. Sözsüz ki, mən onu hamısını, yəni 67 məcidimizdən 65-i dağıdılıb düşünün. İki dənəsi cəmi qalıbdır, Qiyaslı məcidimiz, yuxarı Gölhərağa məcidi. Bunların hamısını mən nəyə görə göstərdim? Orada da, hətta öz çıxışımda da bunu qeyd elədim. Çünki müharibə zamanı bir millətin tarixini silmək istəyəndə burada artıq, bilirsiniz, müharibəni bir tərəfə qoyuram. Bu, bir millətə olan bir mədəniyyətə böyük bir zərbədir. Və bu zərbə sadəcə Azərbaycan mədəniyyətinə, tarixinə deyil. Çünki orada bilirsiniz ki, nə qədər arxeoloji bizim azıq mağaramız var ki, bizim paleolit eramıza məxsus olan mağaradır və bu sadəcə Azərbaycanın dəyəri deyil, bu dünya dəyəridir. Nigar xanım, mən bir də ona sevinirdim ki, yəni daha çox sevinirdim ki, bu il həm də Şuşa ilidir. Şuşa ilə elan olub, həmçinin 2023-cü il Türk dünyasının mədəniyyət paytaxtı olub Şuşa və Şuşa ilə bağlı sizin də çox maraqlı bir çıxışınız oldu. Məhz həmin ərəfədə bu layihənizi təqdim etmək sözünün mənasında Azərbaycan adına da böyük bir qürur verici idi. Bəli, mənim ona görə çox böyük, necə deyim sizə, bu bilirsiniz ki, böyük bir prosesdir, uzun bir prosesdir. Buna hazırlanmaq lazımdır, icazələr alınmalıdır nazirliklərdən və s. Ancaq mənim üçün çox vacib idi. Çünki bizim hörmətli prezidentimiz İlham Əliyev tərəfindən 2022 Şuşa ili elan edildiyinə görə mən Şuşa ili çərçivəsində istəyirdim. İlk ayağını
İstanbul'da açım nəyə görə? Hı. Türkiye Cumhuriyeti'nin bize mənəvi dəstəyindən görə, qardaş milləti, ulu öndərimiz bize miras bıraktığı söz var ve bize necə deyirlər istiqaməti veribdi ki, bir millət, iki devlet. Mən orada da bütün reportajlarımda bunu dedim. Dedim ki, mən sözsüz ki bunu Karusel Duluvra da göndermiştik, Manaka'ya da gönderdik. Ama tüm kolleksiyanın ilk ayağı İstanbul'daydı. İndi yine de bu bir şeye çevrilibdi, necə deyirlər, ənənəyə sizin verilişdə yaxşı haberleri veririm. Bundan sonra inşallah 2022 bitənə qədər bir Avropa ölkəsi eləmək istəyirik. Onun çalışmaları belə başladı İstanbul'da. Tam kolleksiyona yeniden. Tam kolleksiyona neye göre? Çünkü ben demiştim ondaki ilk ayağını İstanbul'da eləyəcəyik. Sonra ben 2023'de inşallah Qarabağın mirası kolleksiyasının tam dünya turuna çıxartmak istedim. İnşallah. Hatta biz size bir təklif etmiştik, eğer yadınızdadırsa, zəfərdən önce ve zəfərdən sonraki. Artık işğaldan azad olunmuş bizim torpaqlarımızın günü gündən çiçəklənən, doğrudan da günü gündən işıqlanan vətənimizi mənə gəlir ki artık əks etdirməyin zamanıdır. Mən Azərbaycan filmlərində belə bir yol var. Onlar filmləri ərsəyə gətirəndən sonra festival həyatı başlayır. Festival həyatı bitəndən sonra təbii ki bütün dünyaya tanıdılar bunu. Ondan sonra isə öz ölkəsində, yəni öz ölkəmizdə təqdimatı keçirməyə də elə gəlir ki siz də bu yoldan gedirsiniz. İstanbul'da böyük bir açılış, ondan sonra dünya turu başlayıb. Dünya turunun ardınca isə biz məhz Qarabağımızda, həmin o Qarabağ mirvarisi, incisi, hamısı bütün böyük bir sərgisini keçirdiblər. Siz məni qabaqladınız. Biz Avropaya çıxmadan öncə, mən indi onu sizə deyəcəkdim. İnşallah iyun ve yıl kimi düşünürük Şuşaya, öz evinə, vətəninə götürək. Oradan ilhamlanaraq dünyaya çıxmaq istəyirik. Biz keçən il burada mənim fərdi sərgim keçirilmişdi, amma Bakı şəhərində ve pandemiya şərtlərində sözsüz ki ona uyaraq biz çox az insan dəvət eləyə bildik. Ondan sonra dünyaya çıxartdıq. Hətta keçən dəfə Cənab Nazir Anar müəllim də mənə təklif elədi ki, Nigar xanım, Şuşaya aparmalıyıq bunları. Mən dəfələrlə də hətta qeyd eləmişəm sizin verilişdə ki, mən bunu gəzdirəcəm dünyanı, göstərəcəm. Ondan sonra bunun hamısı inşallah Qarabağda hansı muzeyə uyğun görərsə bizim Mədəniyyət Nazirliyi, orada hədiyə olacaqdır mən tərəfindən. Çox gözəldir və yeri gəlmişkən ümumiyyətlə maraqlıdır. Siz danışdıqca yadıma düşür ötən proqramlarımız. Hər dəfə proqramımıza qonaq ismində gələndə müxtəlif əl işlərinizi gətirirdiniz. Bu rəsim əsərləri ola bilər, bu örpəklər ola bilər, hətta zinət əşyaları ola bilər. Ümumiyyətlə bax bu səfərlərə gedərkən düşünmüşsünüz ki, hamısını bir yerdə mi götürəcəksiniz yoxsa hiss etsin? Vallahi İstanbul'da hamısını götürmüşdük. Bütün Qarabağ mirası olarak həm rəsimlər, həm bütün o Qarabağ mirası rəsimlərinin hamısını bilirsiniz ki, ipək üzərinə keçirmişik. Bəli, yadınızdadır. Onların da təsvirini keçirdik və hamısını götürdük və zinət əşyaları Mirası Qarabağ kolleksiyası olarak zinət əşyaları da hamısı Atatürk Kültür Mərkəzində 10 gün ərzində nümayiş olundu. Hətta yadımdadır ki, örpəklərdən biz danışarkən bir çoxları hədiyə qismində siz onlara hədiyə etdikdə, onları tablo şəklində evlərin ən özəl köşəsində asmışdılar. İndi isə belə bir sual vermək istəyirəm ki, sizə bax ilhamlandınız. Artıq ilk böyük sərginizi keçirdiniz demək olar ki, daha nələr əlavə edəcəksiniz öz əl işlərinizə? Bilirsiniz, əl işlərimə mən sizə belə deyim, axır 10 gündə o kolleksiyanı ki biz artıq göndərmişdik və demək olar ki, mən rahat otura bilərdim. Ancaq mən iki dənə yeni bir iş hazırladım və inanın ki, mən onu belə 36 dərəcəyə yandırıb evdə helə qurudub özümlə aparmışam və çox səs alan bir iş oldu. Qatardı, Bakı-Şuşa qatarı qayıdış və Qarabağa qayıdış və kirazlar üzərində hər tərəfdə o kirazların içindən kirazlar çiçəkləri açıb və onun içindən üzərində 8-11-20 yazan Şuşanın bizə qayıdış tarixi o qatarıdır və bütün kanallarda, bütün reportajlarda o çox maraq doğurmuşdu. Nəyə görə? Çünki sağ tərəfdən girəndə sərgiyə siz bütün dağıntıları görürsünüz. Sonra bir qismində mən bizim Bakımızın Azərbaycana aid olan şəkini, məsələ Kiş manastırını, nəyə görə mən? Qafqazda ilk Alban manastırını. Mən onu sol tərəfə nəyə görə asmışdım? Hamıya da gələnlərə özüm gəzdirirdim sərgini. Çünki danışırdım. Baxmayaraq ki, hər rəsmin ingilis və türk dilində öz təsviri vardı.
Ancaq hamısını anlatmaq istəyirdim. Çünki orada sözsüz ki, mən yazmıram bu boyda muzeyi, bu boyda arxeoloji, bu boyda kitabxana. Danışırdım bunlara və məndən sual verdilər. Nigar xanım, nəyə görə? Dedim, sağ tərəfdə dağıdılmış, yəni bəzi insanlar belə dağıdırlar. Azərbaycan milləti, Azərbaycan xalqı mədəniyyətinə, tarixinə belə sahib çıxır. İstəyirəm o fərqi görəsiz. Ona görə onları üzbəüzə asmışdım. Və axırda da onu asmışdım. Nəyə görə? Çünki süjetlə fabula deyirlər. Yəni bunun bir süjeti var idi. Əvvəldən axıra gələndə o iş Azərbaycanı siz dağıtmağa çalışa bilərsiniz, amma dağıda bilmərsiniz. Biz daha çox dünyaya çıxırıq, inkişaf eləyirik. Çıxırıq və biz oranı yenidən, mən deyirəm ki, bu saat Qarabağ üçün renesans dövrü başlayacaqdı və biz onu inşallah həmişəki vəziyyətinə qaytaracaq. İnşallah. Ürəyinizdə olan sevgi, şefqət və vətən sevgisi. Nə gözəl, elə bu söhbətlə, bu fikirlə yavaş-yavaş sizinlə olan söhbətimizi yekunlaşdırmalıyıq, çünki növbəti qonaqlarımız gələcək. Çox sağ olun. Biz sizinlə fəxr edirik, nə yaxşı ki varsınız. Sizə bol-bol uğurlar, yolunuz daim açıq olsun. Yeni xəbərlərlə və yeni görüşlərdə görüşmək ümidilə. Xoş olduq sizə görmək. Çox sağ olun. Mən buradan yenə də bütün əməyi geçən hər kəsə təşəkkürümü eləyirəm və Türk mediasına, çünki bütün kanallarda, bütün qazetlər, jurnallarda böyük əksədə doğurdu bu sərgi. Hamısına buradan təşəkkürlər bizim Mədəniyyət Nazirinə, Türkiyə Cumhuriyyəti Mədəniyyət Nazirliyinə. Azərbaycan mediası da ilk olaraq bunu işıqlandırdı. Bəli, və bizim qazilərimizə, şəhid ailələrinə böyük hörmət, sevgi və ehtiramla. Təşəkkür edirik. Çox sağ olun. Madam ki, mediaya toxunduq və ötən günlərdə doğrudan da bizim mediamızda da çox önəmli bir xəbər yayıldı. Əfsanə qayıtdı. Və sözün əsr mənasında ötən həftənin ən gözəl xəbərlərindən biri də məhz əfsanənin qayıtması idi ki, mütəmadi olaraq gün başlarda bu mövzuya toxunmuşdu. Söhbət! Kərvan qrupundan gedir və əfsanə artıq buradadır, bizimlə bərabərdir, bizim dəyərli dostumuz İlqar Xəyalı. Alqışlarla qarşılamaq istəyirəm. Xoş gəldiniz. Artıq əfsanə qayıtdı, 30 illik həsrətə son qoyuldu və indi də xoş gördü deyərək, istərdik gözəl bir nəğməyə təqdim edək, sonra söhbət edək. Thank you.
Süper, efsane qayıtdı. Xoş gəlib, səfa gətirdiniz. Sabahın xeyir olsun. Xoş gördünüz sizi. Və əziz tamaşaçılarımız, gördüyünüz kimi efsane qayıtdı. İlgər Xəyal da bizimlə bərabər doğurdu ki, diqqətiniz bizdə olsun, qısa bir fasilə. Fasilədən sonra yenidən qaldığımız yerdən davam edəcək. Qısa fasilədən sonra qayıtdıq və əfsanə ilə söhbətə başlayırıq. Xoş gördük bir daha. Necəsiz, keyfiniz necədir? Bir daha sabahınız xeyir olsun. Çox sağ olun dəvət etdiyinizə görə, yada saldığınıza görə. Nə vaxt unutmuşuq ki? Heç vaxtı, heç bir zaman. Yəni, əstağfurullah, onu deməliyəm ki, zaman-zaman mən bu verilişin qonağı oluram və bunun üçün də dərin minnətdarımı bilirəm sizin verilişin təşkilatı. Necə deyirlər, bütün heyətimizə, sizə, gözəl aparıcılarımıza, bizim televiziyamızın necə deyirlər, o dəyərli, intellektual, IQ-su yüksək olan, həm belə deyirlər, xarici görünüşləri də çox gözəl olan, efirə yaraşan aparıcılarımızın bəli təqdimatı ilə. Keçək əsas məsələyə. Və keçək əsas məsələyə. Çünki dəfələrlə biz məlumat verdik və hətta qonaq belə gəlmişdi. Sizə salamlarınızı göndərdi, sizi də gözləyirdi. Amma bilirdik ki, 30 illik həsrətdən sonra o konsert, konsertin həyəcanı, tamaşaçılarla yenidən görüşmək, bütün bunların hər birini nəzərə alaraq düşündük ki, indi siz bütün bu hislərinizi sözə çevirirsiniz. Artıq bu havanı bizə ötürə bilərsiniz. Deməli, deyim də, danışım xronoloji olaraq bir-birini ardıcam. Bu səylər çox çətin bir səy idi. Yəni ki, çox çətin bir arzuydu, bir çətin cəhd idi. Onda ki, Allah bizə qismət elədi. Çünki Karvan qrupunun üzvləri bilirsiniz ki, dünyanın planetimizin müxtəlif nöqtələrində yaşayır. Onları bir araya gətirmək. Qərbdən şərqə və cənubdan şimala, yəni ki, bütün dünyaya pərən-pərən dağılıblar. Los Angeles-dən Sevinç xanım Kərimova, Mikail Vəkilov cənabları, Türkiyədən Firuz İsmailov, yəni Nürnberg-dən Almaniyanın Nürnberg şəhərindən Gülaha Cəbrailov. Sonra mən Azərbaycanda, yəni ki, Azərbaycanı təmsil edən karvan üzvü olaraq və bizim ailəyə yeni qatılanlar da oldu. Bəli, Londondan yeni qatılmış bizim gənc mühənni, Azərbaycanın səsi birinci nominantı Emilia xanım Yaqubova. Deməli, mərhum Sevil Hacıyevanı layiqincə əvəz elədi, mən deyərdim, layiqincə əvəz elədi. Eldar Qasımov gördü. Bir də Avroviziya müsabiqəsinin birincisi Eldar Qasımov, necə deyərlər, özünü sözün əsl mənasında Karvan qrupun heyətində çox müsbət şəkildə təsdiq elədi. Konsert çox gözəl təşkil olunmuşdu və çox da gözəl başlayırdı. Siz baxdınız. Əlbəttə baxdıq. O izdihamı necə görməmək olardı ki? Yəni, hər bir şey xırda detallara qədər nəzərdə tutulmuşdu. Və bir şey deyim ki, karantasından tutmuş. Bir bayram var idi. Tamaşaçıların belə sizlə olan o münasibəti. Hamı paylaşırdı, hamı təqdim edirdi. Biz düşünürdük ki, konsertə gələn kontingent deyirlər də, kontingent 50 plus olacaq da, yəni 50 plus. Amma çox yanılırdıq. Konsertdə çoxlu gənclər var idi. Yəni o 50 plusın yanında, onların yanında gənclik yaşı 16-18-25 arası, yəni ki, gənc Azərbaycan vətəndaşları yığışmışdı, bizim gənclikimiz yığışmışdı. Mən çox sevindim, qürur hissi duydum. Sözün açığı, onların alqışlarının, onların şok vəziyyətə düşməsini və mən hətta orada söhbətlər vardı, gəlib bizə zaman-zaman çatırdı ki, ana, ata, siz öz vaxtınızda belə musiqiyə dinləyirdiniz, siz belə mahnıları eşitmişsiniz. Bəli, biz belə musiqiyələrini bilirik. Əslində, aktuallığını itirməyib bu arada, onu da söyləyib. Heç bir aktuallığını itirməyib. Bilirsiniz, biz düşündük ki, belə bir sosial sorğu keçirdiklə, yeni aranjmanda mı təqdim eləyək mahnılarımızı, yoxsa ki, köhnə aranjmanda? Siz 99,9% insanlar bizə yazırdılar ki, biz yeni aranjman istəmirik. Bizə köhnə aranjmanda, köhnə tərzdə mahnıları təqdim edin. Amma aydın məsələdir ki, orada keyfiyyət söhbəti var və sözsüz ki, biz köhnə aranjmanda, amma yeni səslərlə, yeni səslərlə, yəni həmin gitaranın səsidir, amma ki, daha, necə deyirlər? Səslənməsi daha gözəl. Səslənməsi daha gözəl, keyfiyyəti daha gözəl. Çünki biz hələ 80-ci illərdə mahnılarımızı radio-texnika avadanlığına yazırdı. İndi isə şükür Allaha,
Yəni ki, dünyanın inkişaf etmiş progresif belə deyək, avadanlığında çalışırıq. Yəni amma mən bir söz deyim ki, tamaşaçılarınızı çox bəyəndilər, çox da müsbət fikirlər var idi. Hələ bu barədə danışacaq, amma növbəti qonağımızı da dəvət edək, söhbətimiz daha da gözəl olsun. Çünki yeni bir həftəyə başlayırıq, yeni həftənin də özünün bir enerjisi olsun. Rəna Əmir Əliyeva, şəxsi yaşam koçu bizimlə bərabərdir. Xoş gördük Rəna xanım. Şəxsi inkişaf koçu. Əslində çox maraqlı bir söhbətimiz olacaq. İlqar, siz də qatılarsınız. Əslində qalsa bu ideya yarandı. Neçə müddətdir ki bu söhbətlər gedirdi ki, konserti hazırlayaq? Ümumiyyətlə, vaxtı necə bölürdünüz? Gün ərzində tutaq ki, səhər çağlarından gün ortaya qədər məşqlər gedirdi, daha sonra isə... Bəli, orada deməli təkcə Azərbaycandan olan əməkdaşlar deyil, yəni dünyanın bir çox ölkələrindən olan əməkdaşlar bizə qatılmışdılar. Misal üçün, Sevinç xanım Kərimova, Kərvan qrupunun rəhbəri, direktoru, ideya mənbəyi, bu ideyanı həyata keçirən insan, onun həyat yoldaşı, bizim mahnılarımızın müəllifi Mikail Vəkilov sonsuz bir əmək qoymuşdular bu ideyaya, bu işə və sözsüz ki, mahnılarımızın aranjmanını həyata keçirən Firuz İsmailov, sonra... Bu sualı əvvəz yerə vermədi. Çünki məhz Rəna xanıma da biz keçir eləmək istəyirdi. Çünki inkişaf koçu olaraq Rəna xanım bugün bizimlə bərabərdir. İlqar xəyərdən bilirəm ki, çox da maraqlı bir söhbətimiz alınacaq. Buyur. Vaxtımızı necə doğru düzgün dəyərləndirək ki, işlərimizi çatdıra bilək, elə deyil. Çünki vaxt sürətlə bir göz qırpında gəlir, keçir. İlk öncə sizi gözəl, dəyərli tamaşaçılarımızı salamlayıram. Dəyərli zamanlarını bizə sərf edirlər. Əlbəttə ki, hər birimiz eşidirik ki, zaman qızıldan dəyərlidir bizim üçün indiki dövrdə. Ümumiyyətlə, sənaye inqilabı inkişaf etdikdən sonra hər şey görürsünüz, sürətli hərəkət eləməyə başlayır və bu sürətin içində biz çalışırıq ki, zaman idarəsini formalaşdıra bilək. Bu zaman idarəsi, ümumiyyətlə, psixik əhəmiyyətlər içərisində əlbəttə ki, zaman daxil olandan sonra bizim həyatımıza, biz planları bu zaman çərçivəsində doğru qura bilsək, əslində, hər şey yetişə bilərik, belə deyək. Çünki limitsiz görsənən bir zamanı riyazi rəqəmlərə saldıq, günə, aylara, daha sonra saatlara, saniyələrə böldük bu zamanı və bu zaman çərçivəsində əslində, düşünürük ki, heç nəyə çatdıra bilmərik. Çünki artıq çərçivələnmişik bu zamanı. Planlı şəkildə hərəkət etmək lazımdır. Yaponların kanban texnikası var. Bəli. Və kanban, yəni löhə olaraq tərcümə olunur. Əslində qalsa edəcəyim işlər edirəm və etdim kimi. Əslində bunu biz proqramlaşdırsaq, bir cədvəl şəklində bütün işlərimizi həyata keçirdə bilərik. Bəli, tamamilə doğrudur. Çünki dediyim kimi, təcili işlərimiz var, vacib işlərimiz var. Biz bəzən bu təcili işlər içində əsas və vacib işləri unuduruq. Buna görə də gördüyümüz işlərin keyfiyyəti, məhsuldarlığı gün ərzində və yaxud da ki, həyatı boyu baxırıq ki, yəni onların məhsuldarlığından istifadə edə bilmirik. Görək İlqar və ümumiyyətlə Kərvan qrupu sizə ayrılan vaxt ərzində istədiklərinizi hamısını çatdıra bildiniz, vaxtı necə böldünüz? Çox çətin oldu bizim üçün. Biz məcbur idik, yəni bizim başqa şansımız yox idi. Təsəvvür edin ki, 6 ay ərzində hazırlanacaq bir proyekti biz 20 günün içərisində ərsəyə gətirdik. Niyə görə? Yəni ki, bizim başqa çıxış yolumuz yox idi. Özünüz bilirsiniz ki, məşq etmək üçün bizə, bəli, konkret bir plan əsnasında. Yəni, bilirsiniz, səhər saat 11-dən, axşam saat 11-ə kimi balet qrupu ilə məşqlər filan, təsəvvür edin, yarım əsr yaşamış bir insan balet qrupu ilə gündə 3 saat, 4 saat səhnədə hərəkətlər. Mən elə gəl ki, sizin çox çətinliyiniz olmadı. Siz maşallah hər zaman hərəkətlisiniz. Çox çətinliyiniz. Mən onun çətinliyini sonra duydum. Yəni, bədənimdə olan ağrılardan duydum ki, çox çətin. Ağrı varsa demək, reaksiyonlar. Hə, əlbəttə ki, bu xoş yorğunluğu idi. Yəni, xoş ağrıları idi. Təki bir həmişə belə ağrılar olsun. Yəni, bizim sevdiyimiz işlə əlaqədar olan ağrılar olsun. Qəlb ağrısı, ürək ağrısı olmasın da, yəni o mənada deyirəm, hicran ağrısı, vüsal ağrısı olmasın. Vaxtında görə bildiniz. İnsan istəyəndə hər bir şeyi planlı şəkildə həyata keçirdə bilər. Sözsüz. Amma necə doğru düzgün dəyərləndirmək lazımdır? Qəbər qeyd elədi, deməli, plan çərçivəsində əsas məsələ ondan ibarətdir ki, təxirə salmırsınız bu planda olan işləri. Və dediyim kimi, saat... İşin başlanğıcı və bir işin sonu. Mütləq şəkildə bu çərçivə bu saata da
önəm vermək lazımdır, təxirə salmamaq lazımdır və işin öncəlikləri, yəni öncəlik mütləqdir. Yəni hansı işlərimiz? Öncəlikləri baxmaq lazımdır. Məsəl üçün, hansı işlərim daha vacibdir? Elə işlər var ki, məsəl üçün, mən hər zaman plan qururam və gün ərzində görəcəyim bəndləri yazıram. 10 dənə bənddən ən vacib üçünü və keyfiyyətli görə biləcəyim işləri gün ərzində görürəm. Bəli. Gün ərzində o işləri görürəm. Əslində, çox yaxşı ki, biz bu məsələyə toxunduq. Misal üçün, yəni, hər birimizin artıq şuur altına bir iz qoyacaq da, elə deyilmi? Tutaq ki, bugün yolda gələrkən bir önəmli bir işim var. Düşündüm ki, hara tələsirəm, bunu sabaha da keçirdə bilərəm. Amma bugünkü mövzumuz yadıma düşdü, dedim, yox, Xədicə. Madam ki, bugün niyyətim var idi, bugün işini bitir. Çünki bugünkü işimizi sabaha saxladıqda, sanki bir sizə bu tıxaca bənzəyəcək də, işlər üst-üstə toplanacaq. Və sonda keyfiyyətsiz bir gün keçirmiş olursunuz və mən hər zaman deyirəm ki, nəyə görə qeyd aparmaq lazımdır? Çünki həmin dediyiniz o qoyduğunuz planlar sizin beyninizi məşğul edir. Qeydiyyat aparanda artıq o problemləri, görəcəyiniz işləri vərəq üzərində görürsünüz və eyni zamanda sizin beyninizi dediyiniz kimi məşğul etmir. Bəzən biz düşünürük ki, bir neçə qrup insanlar var da, elə insanlar var ki, çox çevikdirlər, onlar artıq belə doğulublar. Yəni, bütün işlərini çatdırırlar. O qədər bizim proqramımıza gələn qonaqlarımız olub, Kenir yadındadır da, yəni gün ərzində o qədər işlər görürlər ki, düşünürsən ki, yəni mən olsaydım onu edə bilərdim, amma əslində qalsa bu bir vərdişdir, yəni biz bunu edə bilərik. Bəli, Lincolnun çox gözəl bir sözü var, deyir ki, mən, məsəl üçün, odun qırmaq üçün 8 saat vaxt sərf etmiş olsam, onun bir saatini baltanı itələmək üçün sərf edərəm bu vaxtı. Yəni, məsələ ondan ibarətdir ki, məşğul olduğumuz zaman içərisində biz məhsuldar ola bilək. 3 saat bir plan üzrə, məsəl üçün, birinci bənddə olan bir planınıza vaxt ayırırsınızsa, məsəl üçün, 3 saat. Əsas məsələ onun sizə nə qədər səmərəli olduğunu, sizə nə qədər keyfiyyətli olduğunu başa düşə biləsiniz. Yəni, bir işi sona qədər çatdırmaq daha məqsədə uyğundur. Daha məqsədə uyğundur, bəli. Nəyə ki, yarımçıq bütün işləri... Yarımçıq qoymaqdan zaraq. Sizin atalar sözlərində də var, bugün işini sabaha qoymaq. Yəni ki, bax, bu cür sözlərlə, bu cür işlərlə biz əslində daha böyük uğura gedib çata bilərdik. Təbii. Biz bugünün işini sabah qoya-qoya-qoya-qoya rahat-rahat... Tamamilə. Özümüzə vaxt ayıra bilərik. Vaxt çatmayacaq. Və bir məsələ var ki, dediyim kimi, keçən vaxtı geri qaytarmaq. Bir deyilən sözü geri qaytarmaq olmur, bir də keçən vaxtı geri qaytarmaq olmur. Buna görə də vaxtımızdan gözəl və səmərəli istifadə etməyimiz çox önəmlidir. Buyurun, Elgar. Bir də... Gəncliyi geri qaytarmaq olun. Təkə ruhən hər zaman gənc qalaq, bu çox önəmli doldur. Və indi mən istəyərim ki, söhbətimizin bu məqamında Rəna xanım təbii ki, bu mövzuyla bağlı öz fikirlərini səsləndirdi. Bir də ən gözəl məqamlardan biri bilsiniz nə idi? Elə o vaxtla bağlıdır ki, biz ötən illərə qayıtdıq və İlqarın gözəl bir tarda ifasını da işitmiş olduq Karvan qrupunun konsertində. Siz bilirsiniz ki, mənim təhsilim tard təhsilidir. Yəni, mən... Beynəlxalq müsabiqələr laureat olmuşam tarifası ilə, yəni ki, dünyanın müxtəlif ölkələrində müxtəlif xalqların iştirak etdiyi öz simli alətlərində nümayiş etdirdikləri müsabiqələrin laureatı olmuşam. Soruşanda beynəlxalq müsabiqələr tarda necə olur? Mən onu həmin zaman məcbur olaram, anladım ki, misal üçün, Latviyadan kokle ifaçıları gəlir, Özbəkistandan rübab ifaçısı gəlir. Simli alətlər, simli alətlər. Dünyanın, deməli, balalayka filan filan və tar aləti, təsəvvür edəyim. Və mən həmin müsabiqələrdə Azərbaycan bəstəkarlarının əsərlərini, Adil Gəray Baxçəkür, misal üçün, Süleyman Ələsgərin birinci və yaxud ikinci konsert, simfonik orkestrinə ifa olunur. Və həmin müsabiqələrdə digər xalqların musiqalətlərinə alternativ qalmırdı. Yəni, elə müsabiqənin üçüncü günü aydın məsələ olur ki, Azərbaycandan gəlmiş bu gənc oğlan tarifaçı. Necə ki, bax, bu günləri Şəhriyar görürsünüz, necə əməkdar artist. Yəni, mən onu hələ 80-ci illərdə rock qrupu ilə, pop qrupu ilə Azərbaycan bəstəkarlarının əsərlərini ifa edirdim. Amma istəyərdik ki, indi elə vaxt gəlib çatıbsa, gözəl bir nəğmənizi təqdim edir. Böyük nəmniyyətlə, hansı nəğməni istəyirlər, rejissorlarımız versinlər. Ömrün illəri gəlsin. Ömrün illəri gəlsin. Madam ki, zamandan, vaxtdan danışırıqsa, tam da yerinə düşəcək. Tamam, ömrün illəri gəlsin. Sevə-sevə dinləyək. Tamam.
da mövzumuza uyğun gəldi, doğrudan da. Həyatda bir tək qiymətli bir vaxtımızdır, düşünürəm. Elə deyil, onun bir fərqinə varmaq lazımdır. Həyatda hər bir şey almaq olar, amma zamanı geri qaytarmaq olar. Odur ki, onu planlı şəkildə istifadə etməliyik. Bir də bir qısa bir şey deyim ki, yəni statistika üzrə belə deyək, hər birimiz üçün 70 il indiki dövrə uyğun bir ömür biçilir hər kəsə və bu ömrün 26 ilini biz yuxuda keçirdirik. Statistika 26 il yuxuda keçirdirik və bunu artıq fərqinə varanda insan başa düşür ki, doğrudan da zaman çox qiymətlidir və çox sürətli də hərəkət edir. Və hər zaman, hətta plan belə quranda, o plana diqqətlə baxmaq lazımdır ki, yəni planda olan işlər sizə nə qazandıracaq, sual vermək lazımdır ki, məsəl üçün, bu işlə məşğul olanda bu mənə nə qazandıracaq, mənim həyatımda hansı önəmli dəyişikliklər baş verəcək. Hətta ona belə nəzər yetirmək lazımdır ki, vaxtınızı və zamanınızı dəyərli istifadə edəsiniz. Rəna xanım, çox təşəkkür edirik gəldiyiniz üçün. Çox maraqlı mövzu ətrafında danışdıq. Düşünməyə yetər. Sizə də qızıldan dəyərli olan vaxtınızı artıq təşəkkür edirik. Siz buna dəyərsiniz. Təşəkkür edirəm. Hər kəsə də öz qızıldan dəyərli zamanını gözəl işlərə sərf eləməyə. Rəna Əmir Əliyeva, şəxsi inkişaf koçu bugün bizim qonağımız oldu. Çox dəyərli fikirlərini səsləndirdiniz. Çox sağ olun. Minnətdarım, sağ olun. İlqar Xəyallan isə biz bərabəriyik və sona qədər də bir yerdəyik. Və əziz tamaşaçılarımız, xatırladıram ki, qısa bir fasilədən sonra növbəti yeni qonaqlarla söhbətimiz davam edəcək.
Bizdən sonra əfsanə qayıtdı və biz əslində dəyərli İlqar Xəyalla məhz bu konsertdən danışırdıq, Kərvan konsertinin, izdihamlı konsertindən və buradan Nərgiz xanım Cəlilovanı da salamlamaq istəyirəm ki, çünki bu möhtəşəm konsertin də aparıcısı məhz Nərgiz xanım idi. Əfsanələr bir yerdə idi. Və əlbəttə ki, əziz tamaşaçılarımız, biz növbəti yeni ikinci saatımızda hər birinizi bir daha salamlayırıq. Unutmayın ki, bugün əftənin bazar ertəsi və gün başlarda davam edir. İki yeni qonağımız var, salamlayırıq, xoş gəlib, səfa gətiriblər. Xatırlatmaq istəyirəm ki, məhz bizim həkim dietoloqumuz Leyla Zülfüqarlı bizimlə bərabərdir ki, xoş gəlib, və psixolog Şahin Əliyev olsun, müddət idi, görüşmürdü. Yenidə bizimlə bərabərsiniz. Elə bir mövzu qoymuşuq ki, elə bir mövzu deyiləcək ki, hər ikiniz bu mövzu ətrafında, yəni ki, çox rahat bir şəkildə fikirlərinizi bildirəcəksiniz. Tamamilə doğrudur, dəyərli dostlar. Biz verilişimizin birinci hissəsində vaxtı necə dəyərləndirək, necə edək ki, gün ərzində hər birimizə vaxt yetsin. Bu haqda danışacaq və dəyərli Leyla ilə bərabər isə bədənimizdə, vücudumuzda olan toksinlərdən necə azad ola bilərik? Hansı qida məhsulları ilə? Eləmi? Bəli, bəli. Əslində, toksinlərdən qurtulmaq üçün biz dəfələrlə çox danışırıq, amma o qədər genəl bir mövzudur və çox, yəni sağlamlığın başında gedən bir terapiyalardan biridir, belə deyim. O yüzdən də hissələr çox olduğu üçün biz hissə-hissə danışırıq, yəni müddəaları çoxdur. Detoksikasiya deyilən bir prosesdir, detoksikasiya terapiyası. Detoksikasiya dedikdə, yəni biz detoks içkilərdən danışmırıq. Danışmırıq, bu genəl, müalicəvi bir prosesdir və bunun toksinlərdən azad olmaq, bu həm ömrü uzatmaq deməkdir, anti-age proqram deməkdir, yəni cavanlaşma. Bir 10 il sanki geriyə dönürsən, ikinci xroniki xəstəliklərdən qurtulmaq deməkdir, üçüncü gözəlləşmək deməkdir. Yəni bir insan gözəlləşmək istəyirsin, mən irəliyin dəqiqində adını çəkəcəyim terapiyalar, maddələrlə biz sağlamlığımızı təmin edirik və eyni zamanda deyək ki, dəri gözəlliyi və s. Burada da bir məqama toxunmaq istəyirəm ki, bu da individualdır. Çünki əgər biz qida məhsullarından danışırıq, əlbəttə ki, günümüzdə tükətdiyimiz həmin o məhsullar orqanizmdən orqanizmə fərqi var. Kiməsə o təsir eləyir, yaxşı mənada, kiməsə toksik belə deyək də, maddələri yaratmağa başlayır. Və həmçinin psixoloji də təsiri var. Çünki psixologumuz Şahin də məhz bu mövzu ətrafında fikir bildirmək istəyir ki, məhz gəncləşməkdir və yaxud özünü kübra hiss eləməkdir. Hər şey vaxt ayırırıq özümüzdən başqa. Bir də özür istəyirəm, bir şey demək istəyirəm. Psixoterapiyada, yəni psixologiyada emosional yemək yemə deyilən bir şey var, yəni ki, siz bilirsiniz bunu. Yəni bu artıq elə bir ki, şəxsin mənəvi doyumsuzluğunla bağlıdır ki, şəxslər elə bil ki, o zaman seansa gələrək də effekt ala bilər. Həm dietolog, həm psixolog kömək ilə paralel şəkildə daha yaxşı effekt olur. O zaman başlayaq mı? Bəli. Başlayaq demək istədiyim nə idi? Məsələn, mən anons da verdim verişə gəlmədən öncə Instagram səhifəmdə ki, glutationdan danışacağım, alfa-lipoik asiddən danışacağım, onun bir açıqlaması deyirik, selindən danışacağım və kükürtdən danışacağım. Bu nədir? Adını çəkdiklərim, maddədir və biz... Yəlxan, siz demişək, danışanda mənim yadıma bir şeydən düşürüm. Deyir, tarix nadiri yarına qədər oxumuşam. Amma sən yeni anlamadın. Mən xaric edirəm, bu elmi cümlələri elə izah edir ki... Elmi deyil, bunlar maddələrdir. Məsələn, kükürtlü qidalanın deyəcəyəm. Amma kükürt nədir? İndi əslində əl çatan biz yediklərimizin hamısının tərkibində var. O zaman həmən bir izahatım vermək istəyirəm ki, biz niyə deyirdik brokoli yeyir məsələn? Ən başlığında gedən ən kükürtlü qidadır. Kükürtlü bəslənmə biz çox etdikcə, biz glutation, yəni ən böyük antioksidantın anası, bu ki, orqanizmamızda var, onu işə salmış oluruq. Yəni, o glutation fermenti çalışdırmış oluruq. Bu brokolidir. Bu daha çox kələm qrupudur, amma kələm qrupunun içində, məsələn, Brüssel kələmi ən çox glutation fermentini, enzimini aktivləşdirək. Bu turpdur. Ümumiyyətlə, turp gemilər fəsiləsindən istifadə edin bu mövsümdə. Çünki kükürtlü qidadır və kükürtlü qida, yəni mən məsələn, glutationu çalışdıracaq deyirəm. Glutation nədir? Qara ciyərin ən yüksək şəkildə təmizləyən bir maddədir. Məsələn, çox qocalmanın, xroniki xəstəliklərin səbəbinə baxanda biz görürük ki, qara ciyər xəstəlikləri çoxdur. Yəni, qaraciyər çirklənməsi belə deyək də, toksinlər budur. Birinci növbədə bundan əziyyət çəkən orqan qaraciyərdir və qaraciyər görün, həm çox iş görür, 200-dən çox funksiyanı yerinə getirir və həmişə o özünü yeniləyir, hüceyrələrini yeniləyir. Amma buna görə biz ona yardım etməliyik. Biz isə bunu etmirik. İçərimizdə yatan bir glutation bazası var ki, onu belə tükətirik, sıfıra indiririk və orqanizm əziyyət çəkir. Buna görə də mən dedim ki, glutationu işlədən bir maddələrdən yiyək, günlük rasionumuzda bu olmalıdır. Kükürtlü qidalar, bunlar turp gemilər fəsiləsi, brokoli, brüssel kələmi daha çox,
vesaire. Ve o zaman bir de necə yiyəcəyik? Məsələn, bu məhsullara dəmir dəymədən, yəni bunu daha çox əllə parçalayaraq, daha çox çiğ şəkildə yeməkdə fayda var doğrudan da. Və ikinci ardınca glutationı artıracaq alfa-lipolik asiddir. Bu nədir? Bu adı bəlkə çox eşitməmişsiniz, amma bunların qidanın tərkibindən az alırıqsa əgər, o zaman biz bunun ürün şəklində, qida əlavəsi şəklində də əlavə edib içməliyik. Bu da yenə daha çox, deyək ki, dəniz balıqlarının tərkibində var. Bilirsiniz, balıqlar çox da var, okean balığı, bir də var çay balığı. Bəli. Yəni, ölkəmizdə daha çox əl çatan da elə okean balığı və digər var. Amma dəniz balıqlarında bu dediyim maddə daha çox bulunmaqdadır. Və bu da çox güclü bir antioksidantdır ki, sərbəst radikal. Yəni, qocalma gəlirsə, onu sanki qapıdan qovur. Baxın, belə deyim. O zaman, bax, biz indi, deməli, orqanizmimizdə olan, vücudumuzda olan toksinlərin xaric edilməsindən danışırıq. Amma onu vaxt olaraq təyin etməlikdə, düzdür, Şahin? Bəli. Ümumiyyətlə, belə bir şey deyəcəm. Deməli, vaxt bəyək bir cümlədə deyiz, individuallıq. Bu, hər şeydə daxildir, hər şeydə belədir. Çünki İndi bu dəqiqə müxtəlif şirkətlərdə, korporativ biznesdə və s. kimi yerlərdə vaxtın idarə olmasına bağlı çoxlu təlimlər keçirilir. Amma biz sırf, məsələn, praktik psixologlar bunların əleyhinəyi, ona görə ki, bu individual bir şeydir. Elə insan var ki, gün ərzində 3 saat yatır, kifayət edir. Bax ki, mən 2 gündür ümumiyyətlə yatmıram, nə qədər bu davam edəcək onu deyə bilmərəm. Hələ ki, vücud dayanıb, dirənib. Amma digər tərəfdə, vaxtı necə düzgün təyin edək ki, Bəli, bəli. Ümumiyyətlə, həm sağlam qıdamıza qovuşa bilək. Çünki axı bunları hazırlamaq üçün də vaxt lazımdır. Doğrudur. Ona görə də insan individualdır və hər bir insanın fiziologiyası fərqlidir, ümumiyyətlə, beynin işləmə funksiyası fərqlidir və vərdişlər fərqlidir. Belə ki, beynin motivasiya sistemi fərqlidir, yəni mükafatlandırma sistemi fərqli olduğuna görə biz hər kəsə eyni cür vaxt deyə bilmirik. Amma ümumilikdə vaxtı idarə etməklə bağlı insanlar iki qrupa bölünürlər. Biri çox rahat insanlardırlar bunlar, birinci tip insanlar. Yəni onlar ümumiyyətlə vaxtla bağlı bir sıxıntı yaşamırlar və daha çox hisslərlə yaşayırlar, yəni problemlər düşünərək yaşamırlar deyə vaxt onlar üçün o qədər də problem deyil. Yəni, bugün olmadı, sabah edərəm, sabah olmadı. O, xoşbəxt insanlardır, aha. İkinci tip insanlar isə aşırı xırdaçıl, gərgin insanlardırlar, yəni nevrotik insanlardırlar. Onlar isə hər şeyi çatdırmamaqla bağlı bir problem yaşayırlar ki, bunu da çatdırmayacaq, onu da çatdırmayacaq, amma bu insanın ümumiyyətlə gələcəklə bağlı bir problemi var. Bu problemdir, yoxsa qorxudur? Problemdir, problemdir, bəli, problemdir. Ən əsası, ümumilikdə bunu deyə bilərəm ki, biz nəyisə idarə etmək istəyirsə, biz nəyisə düzənləmək istəyirsə, birinci sahib olduğumuz o balaca evdən başlamalıyıq. Yəni, harada yaşayırıqsa oradan. Burada da ən əsas primitiv şeylər birinci yuxu rejimidir, çox vacibdir ki, eyni saatda yatıb, eyni saatda durmalıyıq. Bu vərdiş halına gələndən sonra avtomatik beynimizdə digər şeyləri... Var görəsə elə xoşbəxt insanlar hər gün eyni saatda yatırır? Bəli, bəli, var, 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 bəli. Yanımıza gələn insanlardır birinci növbədə ən çox soruşduğumuz şey, yəni yuxu rejimin necədir? Yəni, həmişə adət üzrə yata bilirsən, yoxsa yox, dura bilirsən, yoxsa yox. Məsələn, bu çox vacibdir. Əgər şəxs, məsələn, deyək ki, gecələr oyanırsa və yaxud da ki, nizamsız yatırsa, biz bunu nizamlayırıq mütləq. İkinci, yemək qaydasıdır. Bunlar nəyə görə belədir? Çünki beyin belə işləyir. Əgər biz beynə proqram veririksə ki, bir işi arzıl eyni vaxt elə, avtomatik beyin digər işlər də eyni vaxt eləmək istəyir. Ondan sonra şəxsin həyatı nizama düşməyə başlayır. Elə bir ki, şəxs özünün xoşbəxti istəyir ki, mən bir şey icra edə bilirəm və hakimiyyət mənə əlindədir. Amma zamanı idarə edə bilməyəndə, sanki hakimiyyət mənə əlində deyil, mən köləyəm, amma icra edirəm, nəyəsə bir xidmət edirəm və şəxs sonra sıxılmağa başlayır ki, şikayətləməyə başlayır ki, mən heç nəyə çatdıra bilmirəm. Halbuki ən primitiv bir şeydir, yəni yuxudan və yeməkdən başlamaq, ondan sonra hər şey qaydasına düşməyə başlayır, həqiqətən də belə olur. Mənə gəlir ki, baxın, bu gün burada çox maraqlı bir mövzudur ya, mən təşəkkür bildirəm ki, məhz dietoloqumuzdan psixoloqumuz eyni aradadırlar, çünki məhz psixoloqun verdiyi məsləhətlər, psixoloqumuzun verdiyi məsləhətlər bir-birini tamamlamalıdır. Hətta qonağımız da düzgün qidalananlardandır, onu da deyim. Yeməyinə, içməyinə diqqət yetirənlərdən. Bizim dietoloqumuzun dediyi bütün yeməkləri mən çox sevirəm və... Özəndə yaşınız çox gənc görsənir. Bəs psixologumuzun dediklərinə əməl edirsiniz? Mən qoca deməyə bəs deyil. Psixologumuzun dediklərinə əməl edirsiniz? Yox da biz yeni il öncəsi necə görmüşdü, yeni eləsiniz. Mən zarafat edirəm əlbəttə ki. İncəsənət adamlar bir vaxt olmalı problemi yaşıyorlar. Yox, məndə vaxtında yatıb, vaxtında durmaq. Siz yəni ki, biz eyni qabın içində qovruluruq da. Yəni bilirsiniz ki, sənət adamları eyni nə vaxt yatıb, nə vaxt dururlar. Bura toxunmaq istəyirəm özəlliklə. Demək, yuxu, Xəlcəm, sən dedin ki, iki gündür təbii ki, istirahətinə əlaqəli getmirsən. Təbiət, günəş, terapiyası, oksigen terapiyası, amma ən vacibi unuda bilirik.
yuxusuzluq da qlutationun tüketmesine getirip çıxarır. Yəni biz düşünelim, biz xəstələndə görürük ki, bir dənə grip virusu ilə yoluxduq və həmin 5 gündən sonra görürük ki, sanki dəyərimiz qocaldı. Nə günə düşmüşük? Nəyə bu baş verir? Çünki içəridə olan qlutation tükəndi. Toksinlər bunu məhv edir, stres bunu məhv edir, yuxusuzluq və təbii ki, səhv qidalar. Bir də mən bilirsiniz, bu antioksidantlar o qədər genel mövzudur ki, bunu saatlarında danışmaq olar. Əslində bir verişə də sığışılası deyil. Məsələn, mən bir dənə bənzətmə istəyirəm eləyim. Elə bilin ki, qocalma bir müharibədir. Amma antioksidantlar bir ordudur. Mən məsələn ki, qlutation dediyim bu ordunun generalıdır. Amma vitamin C, Y o qədər eşitmişsiniz. Onlar bilirsiniz kimlərdir? Sadəcə əskərlərdir. Yəni mən generaldan danışıram ki, bunu orqanizmdə depolayaq. Bu qlutation idi, orada gəlir ardınca deyək ki, o biri rütbələr alfa-lipolikdir, ən vacibləri kükürtdü və selin. Qida məhsulları sırf sağlam insana aiddir, çünki elə xroniki xəstəlikləri daşıyıcıları var ki, onlara ziyandır, əks göstərişdir. Yox, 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 məhz bu dediyim əks göstərişdir, heç kəsə yoxdur. Çünki bu, yəni, məhsulən bunu belə, xacım, yəni ki, bunu sadəcə, yəni, elementar bir müayinə vaxtı 2-3 sual vermək pasiyentə kifayət edir ki, biz başa düşək ki, bunun terapiyasına başlayacaq ya yox. Yəni çoxluqda, yəni məsələn il ərzində bunu məsələn ölkə olaraq götürsə, inanmıram, düşünür ki, bir 90%-in ehtiyacı var. O qədər çünki biz həyat tərzimizi kim deyək ki, bir saray şəraitində ancaq çərçivədə yaşayır. Bela, kələmdən, turtdan əlavə başqa qidaya əgər nəzər salsaq, toksinlərdən hansı qida məhsulları? Mən ona gətirmək istəyirdim. Mən selini deyəcəkdim ki, selin də bu orduda deyək ki, bir mayor rolunu oynayır. Selin nə inir? Məsələn, Amerikada son dövrlərin araşdırmasına görə deyir, gün ərzində mütləq 2 qoz içiyi, cevizdə, yəni qoz olur. Yəni bu selinlə zəngin maddə, selin verəcək ki bizə, bu da özəlliklə qlutationu gəlib çalışdıracaq. Günün hansı saatında? Təbii ki, gün ərzində axşama qədər olan fəalisilərdə. Məsələn, çox vacibdir səhər qəhvaltısında biz doğru yağ turşusunu məsələn qozdan alaraq. Təsəvvür edin, bir məsələn maddəni deyirəm ki, qoz. Bunu əvvəl biz omega üçün danışırdıq, yod almaq üçün danışırdıq. Bir vacib qidanın tərkibində görür nə qədər xeyirli məhsullar var və eyni zamanda selin üçün də qoz yiyəcəyik və badam. Gün ərzində o nədər badam yiyərsən, sən selinlə olan ehtiyacını ödəmiş olursun. Və əbəs elə demirik ki, yəni iş başında olanlar, vaxtı tutaq ki, yetməyənlər üçün ovcunuzun içi qədər bu çərəzlərdən gün ərzində yeməyiniz, bax dediyiniz o önəmli maddələrlə doğrudur. Sən, buyur. Yəni, bunu praktikada bir təsdiq olaraq kiçik bir misal gətirmək istəyirəm. Mən bir nənəm vardı, 1948 yaşı var idi və nənəm biləndə ki, deməli, evə gətirilən ət, məsəl üçün, Məmmədin dükanındandı, o əti yeməzdi. Çünki o, Məmməddən xoşu gəlmirdi. Amma misal üçün də, əlinin mağazasından gələn əti mütləq mənada yərdi. Və yaxud ki, biləndə ki, nənəm bu həyətdə kəsilmiş toyuqdur, onu yərdi və o adət də nənəmdən mənə keçib yaxşı mənada, həqiqətən. Yəni, mən hətta evimizə aldığımız yağlardır, bəli, bu qidalardır. Mən onlara özüm, şəxsən özüm bazarlıq edib, gedib onu alıb gətirməsəm və bilməsəm ki, bu yağı sızdırıb. Mən, misal üçün, biraz pis çıxmasın da. Vaxtımız məhduddur. Mən mağazadan yağ aldım. Şahin, qısaca olaraq sənin də fikrini öyrənir bu mövzu ilə bağlı. Aha. İkinci tərəfdən, bayaq dedim, mükafatlandırma. Biz özümüzü mükafatlandırmalıyıq. Bu nə deməkdir? Biri var ki, biz nizamsız yaşayırıq. Yəni, problemdən qaçırıq, vaxtla belə mübarizə aparmağa başlayırıq. Məsələn, evdən kənarda vaxt keçirdirik, dostlarımıza vaxt keçirdirik, daha çox yiyirik, içirik, əylənirik, yorğun gəlirik. Səhər yenidən yorğun oyanırıq. Hər səhər duranda özümüzü günahlandırmağa başlayırıq ki, mən bunu etməyəcəm artıq, mən bunu etməyəcəm. Amma o qədər buna vərdiş eləmişik ki, başqa cür mükafat ala bilmirik. Beynimiz başqa cür mükafat ala bilmir deyə, yenə də eyni sistem aparır, yenə də eyni sistem aparır. Ona görə də biz gün ərzində özümüzü bir proqram qoyub, o proqramı icra etdiyimiz təqdirdə cədvəl texnikasından, biz özümüzü mükafatlandırmalıq ki, məsələn, mən bu şeyləri vaxtında edə bilirəmsə, bunu etməyə artıq mənim haqqım çatır ki, mən bu əyləncəni edə bilərəm. Mən bu əyləncəni edə bilərəm, o zaman güc bizdə olur, kontrol bizdə olur.
Həqiqətən də bu şəhərdir. Təşəkkür edirik Şahin, çox sağ ol. Leyla, əzizim, çox sağ ol. Bir daha doğum günü mübarək olsun. Yaxşı ki varsan, yaxşı ki dostumuzsan. İlyar Xəyal, sən də təşəkkürlər. Sonda gözəl nəğməni səslənəcək. Hamının sevdiyi o gözəl nəğməni təqdim edəcək. Sarı günləri dinləyəcək. Amma yeni bir həftəyə başladı Xədicə. Və əksa olaraq onu vurgulayaq ki, Chris Tavapşı onu təqdim etdi. Çox maraqlı bir layihə var. Sky Home layihəsi var. Ulduz 1544 qısa nömrəsi 052-272-1010 nömrəsi ilə bütün suallarınıza cavab tapa bilərsiniz. Çünki kompleks 3 modelin binandandır, ibarətdir və şəhərin istənilən nöqtəsinə gedmək üçün çox rahat bir yerdə yerləşir, gözəl bir panoraması olacaq. Söhbət də elə Kristal Afşonun Sky Home layihəsindən getdi. Əziz tamaşaçılarınız, unutmayın ki, gün başladı bitəndən sonra Azərbaycan televiziyasının efirində saat 12-də həftə analitik informasiya buraxılışı sizə təqdim olunacaq, mütləq izləyin. Biz isə yavaş-yavaş verilişimizi yekunlaşdırırıq. Tamaşaçılarımıza təşəkkürlər bildiririk. Özünüzə vaxt ayırmağı unutmayın. Sabah yenidən görüşmək ümidilə dəyərli İlqar Xəyal ifası ilə proqramımızı yekunlaşdırırıq. Güllər gələcək, sarı güllər, buyurun. Thank you.